anasını ağlatdı, bayraq postunu aldı. Burada olmağına fəxr edirik, olmağına. Amma ki... Bəzi oğlanlar şəhərdə kayf edə bilər. Amma biz burada 10 gündür ki torpağın içində döyüşürük. Amma yenə də bununla fəxr edirik. Fəxr edirik. Allah azabı da Allah ölənlərimizə rəhmət eləsin. Böyük komandir. Allah şəhidlərimizə rəhmət eləsin. Gözlər nə, gözlər. Amma məndə elə bir şey var ki... Etqə vəziyyət. Bunlar başqa ölkələrdə yoxdur. Ancaq bizə məxsus olan bir şeydir. Cırıl etqə, cırıl. Ancaq bizə məxsus olan bir şeydir. Ancaq bizə. Görürsünüz? Bax, biz bu bayraq dalğalansın deyə döyüşürük. Bu bayraq uğrunda canına keçən oğlanlar var. Bu bayraq, bu bayrağın dalğalanmağından ötəri bizim bölük komandirimiz dünən şəhid oldu. Allah ona gəlir gəlir rəhmət eləsin. Allah ona rəhmət eləsin. Amin. Amin. Allah bütün şəhidlərdə rəhmət eləsin. Qafa uğrunda can alıb can verənlərin hamısına eşq olsun. Amin. Sə, maçı.